Əgər ilin adamını seçmək imkanınız olsaydı, kimi seçərdiniz? Azərbaycanda ilin adamını heç sözünə çıxı heç kimi görmürəm axı. Biraz aktual bir şey deyil. Efirdə gördüyümüz adamların heç birinə layiq heç bilməzdim ki, bugünkü ilin uğuru da yoxdur heç sözünə çıxı ki, hansısa bir uğurlu adamın, uğurlu bir proyektin adını aldandıraq. Olimpiya oyunları uğursuz. Sözünə çıxı, internetdə gördüyümüz şeylər, icra hakimiyyətləri sadə insanların başına onu gətirdiklərinə heç bir şey yoxdur. Bir uğurlu proyektimiz də yoxdur ki, uğurlu insanı oradan seçək. Özüm. Özüm. Müdafiə naziri Zakir Həsənov. İlin adamı kimi seçərdiniz? Özümü. Özüm. Fəvqəladə Hallar naziri Kəmaləddin Bəyi seçərdim. İlin adamı bizim Azərbaycanımızın rəhbəri İlham Əliyev. Bu böyük dövlətlər arasında Azərbaycan bir kiçik ölkədir. Şükür Allaha, gözəl əminamanlıq, sakitlik. İndi hər şeydə narazılıq hər yerdə var da, çatışmamazlıq var. Amma bu cəhətdən çox təqdirə layiqdir ki, bizim ölkəmizdə sabitlik var. Qaldı ki, indi başqa cəhətdən, başqa adamlar da demək olar. O cəhətdən, məsələn, rayonlar, inkişaf etmiş rayonlar var, rayon rəhbərləri var. Elə onlardan biri də bizim Biləsuvar rayonumuz. Çox gözəl. Bu il kənd təsərrüfatı sahəsində böyük irəliləyişlər var. Pambıqçılıq üzrə Biləsuvar rayonu böyük göstəricilər göstərib. Biləsuvar rayonu icra hakimiyyətinin başçısı Mahir müəllimi də ilin adamı kimi göstərmək olar. İlham Əliyev, prezidenti. Kim ki cəmaata düzgün qulluq eləyir, elə o ilin adamıdır. Məsələn, kimlər var? Məsəl üçün, adam seçməli yoxdur Azərbaycanda. İlin adamı yoxdur. İlin adamı kimi seçərdim? Yəni, iş adamlarından. Özümü. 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 Biraz çətin sualdır. Belə, adətən belə hallarda, yəni birinci şəxslərin adı daha çox çəkilir və olub keçən ildə bundan əvvəlki ildə ilin adamı İlham Əliyev prezidentimiz olub. Yəni mən bunu bilirəm. Başqa bildiyim bir şey. Hal-hazırda bu günləri mən Azərbaycanda elə bir insan görmürəm ki, onun ilin adamı olmağa layiq olsun. İstər mədəniyyət sahəsində, istər iqtisadiyyat, istər nə bilim, sənaye, ağlıva gələn sahə, hansı olur olsun, ilin adamı görmürəm. Nə bilim ona. Kimi seçək, hə? Yuxarılardan, yuxarılardan, yuxarılardan. Öyle bir adam yoxdur axı. Başda İlham Əliyev müəllim olmaq şərtinə prezidenti, möhtərəm prezidentimiz. Sonra da ki, müəyyən müğənnilərimiz var o.